Bugün Türkiyə, Ermənistan, Azərbaycan və Gürcüstan arasında imzalanan Qars sülh müqaviləsinin bağlanmasından 100 il ötür. Bu müqavilə Cənubi Qafqazda bəzi dairələrin ərazi iddialarına son qoyur və 4 ölkənin dəqiq sərhədlərini təyin edirdi. Digər dövlətlər müqavilənin şərtlərinə sadiq qalsalar da, Ermənistan, Azərbaycana və digər ölkələrə qarşı hələ də ərazi iddiaları ilə çıxış edir. Müqavilənin şərtlərini kobud şəkildə pozaraq Azərbaycanın 20% ərazisini 30 ilə yaxındır işğal altında saxlayırdı. Azərbaycanın apardığı dəmir yumruq əməliyyatı tarixi ədaləti bərpa etdi. Lakin Ermənistan yenə öz imzasına hörmət etmədiyini, müqavilələrin şərtlərinə qeyri-ciddi yanaşdığını nümayiş etdirir. 20 maddədən və 3 əlavədən ibarət olan Qars müqaviləsi 1921-ci ildə Türkiyənin Qars şəhərində imzalanıb. Müqavilənin 5-ci maddəsi Azərbaycan üçün xüsusi əhəmiyyət kəsb edir. Bu maddə ilə Naxçıvan Muxtar Respublikasının dəqiq sərhədləri müəyyənləşdirilir və bu ərazi Azərbaycanın tərkibində qalır və heç vaxt 3-cü dövlətə güzəştə gedilə bilməz. O dövrdə SSR-nin tələbi ilə Yuxarı Zəngəzur təxminən 4,1 min hektar ərazi Azərbaycandan alınaraq Ermənistana verildi. Nəticədə Naxçıvan Azərbaycandan ayrıldı, anklava çevrildi. Digər tərəfdən Azərbaycanın Türkiyə ilə əlaqəsi kəsilmiş oldu. Doğrudur, həmin müqavilə gələcəkdə də onlar bununla Naxçıvanı da ermənilərə vermək və beləliklə bir dəfəlik olaraq Azərbaycanın və Türk dünyasının Türkiyə ilə əlaqəsini kəsmək niyyətində idilər. Amma həmin dövrdə bir tərəfdən Mustafa Kemal Paşanın çox böyük uzaq görənliyi və ciddi səylərindən sonra müxtəlif tədbirlər sayəsində 11 kilometrlik Naxçıvanla Türkiyə arasında sərhəd yarandı və eyni zamanda Naxçıvan da bax bu səbəbdən ayrıca olaraq müqaviləyə daxil edilmişdir. Lakin Ermənistan hələ də ərazi iddiaları ilə yaşayır, müqavilənin şərtlərinə əməl etmirdi. 1991-ci ildə müstəqilliyini elan edən Ermənistan Qars müqaviləsinin şərtlərini kobud şəkildə pozaraq Azərbaycana qarşı işğalçılıq siyasəti yeritməyə başladı. Azərbaycan 30 ildən sonra qarşı tərəfə lazım olan cavabı verdi və öz ərazi bütövlüyünü təmin etdi. Aldığı cavabdan dərs götürməyən Ermənistan indi də 2020-ci ilin noyabrın 10-unda imzaladığı kapitulyasiya aktının tələblərini pozur. Bu bəyanatda Zəngəzur dəhlizinin açılması ilə bağlı açıq ifadələr öz əksini tapsa da, Ermənistan öz iqtisadiyyatının inkişafına da müsbət təsir göstərəcək, bu müddianın reallaşmasına maniyələr yaradır. Bugün Ermənistanın davranışları nəyi göstərir? Ermənistan öz imzasına hörmət etməyən bir dövlətdir. Sənəd imzalarlar, ratifikasiyası olar, qramotalar mübadilə edilər, amma öz sözlərinə, imzalarına riayət etməzdir. Ermənistanın iddialarının heç bir əsası yoxdur. Ərazi sərhəd məsələləri Qarsla tənzimlənib və bu əsassız iddialar Ermənistana heç bir uğur gətirə bilməz. Türkiyə və Cənubi Qafqazda ərazi mübahisələrinə son qoyan Qars müqaviləsi müddətsiz bağlandığı üçün 100 il keçməsinə baxmayaraq hələ də qüvvədədir. 2021-ci ilin iyunun 15-də Şuşada Azərbaycan və Türkiyə prezidentləri İlham Əliyev və Rəcəb Tayyib Ərdoğanın imzaladığı Şuşa bəyannaməsində iki dost və qardaş ölkə arasında indiyədək imzalanmış bütün beynəlxalq sənədlərə, o cümlədən 13 oktyabr 1921-ci il tarixli Qars müqaviləsinə də sadiq olduqlarını bir daha təsdiqlədilər. Ermənistan isə imzaladığı müqavilələrin, bəyannamələrin tələblərinə qeyri-ciddi yanaşmaqla qonşu dövlətlərin suverenliyini, ərazi bütövlüyünü pozmağa çalışır. Təbii ki, bununla da həm də regionun inkişafı və sabitliyi üçün təhlükə yaradır.